Nürnberg prosesi, Nürnberg prosesi tarixin çox maraqlı proseslərindən biri oldu bəzistəməşdirlər. II Dünya Müharibəsində faşist Almaniyasının Hitler faşizminin üzərində böyük dünya tərəfindən böyük məhkəmə olayıdır, qurulan məhkəmə olayıdır. Orda çox həm maraqlı, həm də qorxunc faktlar var. <coughs> Bəzilərini təqdim etmək istəyirəm. Soyqırım ifadəsi, məsələn, ilk dəfə bu prosesdə işlənilib. Cəllat qismində olan Amerikalı çavuşun aktivində 347 edam olub. Hər dəfə cəzaları icra edəndə gülümsəyib həmin cəllaf. Məhkəmə edilənlər arasında həkimlər, bəraət alanlar arasında Hitlerə qarşı çıxan Almaniya Mərkəzi Bankının rəhbəri və Türkiyədəki səfiri də olub. Nürnburg prosesi II Dünya müharibəsindən sonra ədalət məhkəməsi sarayında keçirilən məhkəmə proseslərinin seriyasından birincisidir. Burada hərbi cinayətlər və bəşəriyətə qarşı cinayətlər törətmiş Hitler, Almaniyasının rəhbərləri məhkəmə edilib. Moderator az xəbər verir ki, bu barədə Rambler nəşri yazır. Məhkəməni SSRi xahiş edib. Əvvəlcə SSRi, ABŞ və Böyük Britaniya üzvlərindən çevirəkarların Məhkəmə yolu ilə deyil, müttəfiqlərin hökumətlərinin birgə qərarı ilə cəzalandırılması barədə razılıq əldə edib. Bu barədə müvafiq bəyanat Pravda qəzetində Noyabrın 2-də Stalin, Roosevelt və Churchill-in imzası ilə dərc edilir. Lakin sonradan məhkəmə baş tutur. Özü də Qərb müttəfiqləri günahkarların məhv edilməsini istəyərkən Sovet tərəfi məhkəmə prosesini tələb edir. Cəllat John Wood. 1946-cı ildə böyük həcmdə iş gördükdən sonra hakimlər qərar çıxara bilib. Məttəhimlərdən 12 nəfər asılıb. Cəllat qismində Amerika Birləşmiş Ştatlarının silahlı qüvvələrinin çavuşu John Wood olub. Bu adamdan şikayət etmək olmaz çünki Nürnbürq prosesində 347 nəfəri edam edib. O, hətta müqavimət göstərən Şirexiri boğub öldürməyə məcbur olub. Şahidlərin deməsinə görə, hər dəfə edam zamanı Vud gülümsəyirmiş. Məhkum həkimlər. Nasizmin bir çox həll edici fiqur və ideoloqları məhkəmədən yaxa qurtarmaq üçün həyatları ilə beləcə haqq hesab çəkib. Hərçənd məhkum edilən edilənlər arasında 23 həkim olub. Onlar yehudlar və əsil slavyanlar üzərində qeyri-insani təcrübələr aparıb. Onlar sümük toxumasının çox vaxt narkozsuz köçürülməsini həyata keçirib. Məbusları maliariya və başqa xəstəliklərə yoluxdurub, qanı boşaldıb, orqanları kəsib zəhərləyiblər. Həkimlərdən yalnız 7 nəfəri ölüm cəzasına məhkum edilib, 7 nəfəri bəraət alıb. Qalanlar isə təqs edilir. Kim bəraət aldı? Kimə bəraət verilib? Maraqlıdır ki, prosesin gedişindən nassistlərin əsas təbliğatçısı Gans Fricke bəyanət alıb. O 3-cü reyxin ən məşhur radio aparıcısı olub və müharibənin sonuna dəyək reyx vətəndaşlarının döyüş ruhuna dəstək verib. Bəyanət alanlar arasında Almaniya Mərkəzi Bankının rəhbəri və iqtisadiyyat naziri postunu tutdan Yalmaz Shaft da olub. Shaft Hitlerin siyasətini tənqid edir hesab edib ki, müharibə Almaniyanın iqtisadi filasına gətirib çıxaracaq. O, Adolf Hitler'in işlərini məna ola bilməyib, həm də hakimiyyətini kifayət qədər tez itirib, lakin müharibənin sonuna dəyəfəsində qalıb. Frans Fon Papen siyasətçi olub, baş nazir olmalı idi bu. Və Almaniyanın Türkiyədəki səfiri postunu tutub. Onun sayəsində Türkiyə müharibədə neytral mövqe tutub və Qara dənizi Britaniya gəmilərinə bağlayıb. Soyqırım ifadəsi Nürnberg prosesində iştirak edən Yahudi əsilli, Polşaalı hüquqşünas Rafael Lemkin soyqırım ifadəsinin müəllifi olub. Bu termin 1948-ci ildə Soyqırım cinayəti və buna görə cəzalandırma xəbərdarlığı barədə konvensiya qəbul ediləndən sonra beynəlxalq hüququ status qazanıb. Amma maraqlı bilirsiniz nədir? Niyə Nürinbeqdə keçirilib? Bu informasiyalar var. Original informasiyalardır, unikal məlumatlardır. Azərbaycan tamaşaçıları bu məsələni bilməlidir. Nürinbeq prosesi var, çox çox ciddi bir əsər, mən onu təfsixanada oxudum. Çox təşəkkürlü faktlar var orada. Hər şey orada əks olunub. Nürinbeq süreci məncə o Azərbaycan dilində də olmalı idi, amma mən onu tapa bilmədim. <coughs> amma niyə Nürinbeq, əziz tamaşaçılar? Nürnberg Hitler'in yükselişi şəhəridir. Nassist Almaniyasının eee nasist partiyasının e, yüksəldiyi və nişeləndiyi şəhərdir. Oradan boyatıp hitlər, orada da məhkum elədilər. Ona görə Nürnberg, Nürnberg prosesi atlanır. Məhkəmənin adı